Prezident İlham Əliyev Ermənistan ordusuna çox xatırlatma etdi. Tarixi bir xatırlatma var idi. 44 günün vətən müharibəsi dövründə Ermənistan ordusundakı vəziyyətdən danışdı. 10 minə yaxın fərarinin olması, eyni zamanda bu 10 MİF-in dağıdılması. Məhz bundan belə dərs çıxarmayan Ermənistan ordusu nəyəsə arxalanaraq yenidən revanşist açıqlamalar verir, revanşist qüvvələri baş qaldırır Ermənistanda. Belə olacağı təqdirdə növbəti bir təxribata, geniş miqyaslı əməliyyata cəhd edəcəkləri halda bu dəfə ssenari 44 günlük vətən müharibəsində yaşanan ssenaridən necə fərqlənəcək? 44 gün çəkməyəcək. Maksimum çəksə 4 gün çəkəcək. Maksimum çəksə. Çünki bizim yenə də bir daha təkrar edirəm ki, ordumuz kimi 20-ci il ordusu deyil. Bunu hamı eşitsin, bilsin. Mən hərbiçiyəm və hərbiçi zabit yoldaşlarım var. Və ordumuz kimi 20-ci ilin ordusu deyil. Ordumuz mükəmməl səviyyədə qısa məqamlarda ən yüksək dağ vadilərində əməliyyat keçirməyə qadir ordudur. Aviasiyamız təkmilləşdirilib, uçuşsuz pilot aparatlarımız təkmilləşdirilib, raket artilleri sistemləri, qoşunluğu və komandanlığı dəqiq atəş zərbələrin yerinə yetirməyə qadirdir. Dağ şəraitində, istənilən şəraitdə tapşırıq yerinə yetirməyə qadir. Ona görə onlar iri miqyaslı müharibə etməyə cəsarət etməyəcəklər. Kiçik qruplarla təxribat törədəcəklər, atəşkəsin və sülhün uzadılmasına nail olmağa çalışacaqlar. Ancaq yenə də bir şey qeyd etmək istəyirəm ki, 12 sentyabr antiterror əməliyyatı göstərdi ki, Ermənistan ordusunun qarşımıza çıxacaq əskər və zabitləri yoxdur. Onlar birinci Azərbaycan əskəri addım atan kimi öz mövqeylərini qoyaraq qaçırlar. Yəni Ermənistanın şəxsiyyəti Azərbaycan ordusunun qabağında durmayacaq. Revanşist bəyanatlar, çıxışlar, dünya mətbuatına gətirən məsələlər bunlar fiaskodur. Bunlar sadəcə olaraq dil yarışmasıdır. Amma əməli cəhətdən onlar bundan sonra da 30 il ərzində biz məhv olunan texnikalar, təkcə 490 dənə tank texnikası sıradan çıxarılıb. Bilirsiniz nə qədər vəsait tələb edir bu. Ona görə də mümkünsüz bir məsələdir bu. Ona görə də cənab prezident bu hesabatları dəqiq bilir, yeniləyir, təhlil edir və ona görə də deyir ki, bu dəfə onların cavabı daha sərt və daha qısa şəkildə veriləcək.